Hakim Yeni Azərbaycan Partiyası bizimle elə bir mənasız yarışmaya çıxıb, biz real olarak Venesiya Komissiyasının rəyini tezləşdirməyə çalışdıqca, bunlar da tələsib bugün partiyalar haqqında qanun layihəsini Milli Məclisdə birinci oxunuşa təqdim ediblər. Halbuki deyirdilər ki, hələ bir neçə ictimai müzakirələr keçirəcəyi tələsdilər. Çünki biz mövzunu tuta bildik, onlar Venesiya Komissiyasının rəyini almaqdan qorxurlar deyə gördülər ki, biz bu işləri tələsdirməyə, tezləşdirməyə çalışırıq. O dəqiqə qaçıb Milli Məclisdə birinci səs verməyə qoydular və Real Partiyası yenə də tək partiyadır ki, Milli Məclisdə bugün həmin o qanun layihəsinə qarşı səs verdi. Necə ki, media haqqında qanuna da qarşı biz əleyhinə səs vermişdik və sonradan çıxan Venesiya Komissiyasının rəyi bir daha göstərdi ki, o qanun heç bir işə yaramır. Eynən bu partiyalar haqqında qanun da heç bir işə yaramır. Venesiya Komissiyasının rəyi çıxacaq və Azərbaycan növbəti dəfə Avropa Şurasında buna görə biabr olacaq. Məsuliyyətini kim daşıyacaq bunun? Bu cür qanun layihələrini ortalığa çıxartmaqla, Avropanın demokratik prinsiplərini rədd etməklə, biz kimə nə öyrətmək, nə sübut eləmək istəyirik, mən anlaya bilmirəm.